Azərbaycanın görkəmli rəssamlarından olan Rəsul Hüseynov 1946-cı ildə Gəncə şəhərində anadan olub. 1968-ci ildə Əzim Əzimzadə adına rəssamlıq məktəbini bitirib. 1976-cı ildə isə Leninqrad Rəssamlıq Akademiyasının qrafika fakültəsini bitirib. 1978-ci ildə Rəssamlar İttifaqının üzvüdür. Rəsul Hüseynov 1983-cü ildən Dövlət İncəsənət Universitetində rəsm kafedrasında çalışıb. 2000-ci ildən isə Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının qrafika kafedrasının dosenti və müdiridir. Rəssamlığa demək ki, mən lap uşaq vaxtlarına həvəs göstərmişəm. Əvvəl götürüb kitablardan köçürürdüm. 6-7 yaşında, 8 yaşında böyle kitablardan köçürürdüm. Sonra bu iş elə gəldi ki, rəssamlıq məktəbinə gedəsi oldum. Orada əvvəl bir 3-4 il harasa məşğul oldum. Ondan sonra gəldim demək ki, Əzimzadə adına rəssamlıq məktəbinə. Orada 4 il oxuyandan sonra rəngkarlıq fakültəsində 4 il oxuyandan sonra getdim Leninqrad Rəssamlıq Akademiyasına. 70-ci ildə Leninqrad Rəssamlıq Akademiyasına daxil oldum. 6 il orada demək oxudum qrafika fakültəsində. 6 il oxuyandan sonra təzədən qayıtdım Bakıya. Bakıya qayıdandan sonra harasa 1-2 ildən sonra məni dəvət elədilər İncəsənət Universitetinin demək rəsm kafedrasına. Başladım oradan müəllim kimi fəaliyyət göstərməyə. Əsərlərində müxtəlif mövzulara toxunan rəssamın əl işləri bir çox respublika və xarici ölkələrdə keçirilən sərgilərin iştirakçısıdır. Rəssam mənə elə gəlir ki, dünya görüşü geniş olmalıdır. Rəssam həm dindən xəbər olmalıdır, həm az çox politikaya xəbər olmalıdır, kosmosdan xəbər olmalıdır, çoxlu kitablar oxumalıdır. Bunların hamısının nəticəsində rəssam formalaşır. Və o formalaşma onun riyazını böyük rol oynayır. Ildən pedaqoji fəaliyyətlə məşğul olan Rəsul Hüseynovun indiyə qədər saysız-hesabsız tələbələri olub. Rəssam deyir ki, pedaqoji fəaliyyət öz yaradıcılığına müəyyən qədər təsir göstərsə də, bu gənc tələbələrə rəssamlığın sirlərini öyrətmək arzusunu üstələməyib. Əvvəllər orada mən demək o səhərin axşama kimi olurdum. Ancaq dərs deyən vaxtından oluram akademiyada, indiki vaxtda, indi kafedra müdürüyəm də, burada da biraz mənim vaxtım gedir. Asıb saat 12-cən, 1-cən, sonra yedim emalıqlamaya, saat 8-9-cən orada çalışıram. Gənclər elədir ki, məsələn, biri həvəslə gələndə, o birisi biraz həvəssiz gəlir. O həvəsdə gələn, demək ki, o tələbələrlə işləmək daha asandır. Onların inkişafları da yaxşı olur. Çünki onlar istəklə gəliblər. Eləsi də var ki, görürsünüz ki, elə belə gəlib də məcbur olub gəlib. Rəsul Hüseynovun sözlərinə görə əsl rəssam dünyanı gözəl görməlidir ki, bu gözəlliyi də insanlara öz rəsimləri ilə çatdıra bilsin. İnsanlar hər şeyi olduğu kimi görməli deyirlər. Hər bir şeydə gözəllik görməlidirlər. Məsələn, Fransız rəssamı var, Vincent Van Gogh. Ayrı bir öz köhnə batinkalar var idi. Onu elə işləmişdi, biz onun gözündən sonra batinkanın gözəlliyini gördük. Hər şeyin gözəlliyini çatdırmaq lazımdır. Ayrı bu zibil yeşiyi var, orada bir gözəlliyi var. Amma onu gələn rəssam görsün, öz prizmasından keçirib insana çatdıra bilsin.